Sual 28. Şəkildə düz xətli hərəkət edən cismin koordinatlarının zaman asılı qrafiki təsvir olunmuşdur. Bu cismin kinetik enerjisinin zaman asılı qrafikini tapmalı. Aydındır ki, XT göründüyü kimi koordinat sistemində asılıq düz xəttdir. Düz xətt olduğu üçün sürət sabitdir. Yəni bu düz xəttdə bərabər sürətli hərəkətdir. Düz xəttdə bərabər sürətli hərəkətdə bilirik ki, y kinetik enerji dəyişməyəcəkdir. Sürət sabit olduğu üçün kinetik enerji sabit qalacaqdır. Düzgün cavab C variantıdır.